We have his translator, Timur. So please allow for him to translate your question. Yes. First question, Jay. Thanks very much, Tofiq. And Tofiq, Sidney was supposed to be fighting for a title this weekend, and I'm wondering, first of all, what your expectations are. If you defeat him, could you maybe see the promotion matching you up for the title next? Deyir Tofiq, sən bilirsən ki, yəni o Sidney bu həftə başqa adamla dalaşmalı idi. Amma rəqib dəyişdi, sənlə dalaşdı da. Sən nə fikirləşirsən? Yəni ki, sən qalib gələ bilərsən ona? Bu mənim üçün necə deyim, bir sürprizdir, yəni. Bu sürprizi dəyərləndirməliyəm. Mənim üçün fərqi yoxdur. It's surprise to him that it happened, but for him does not matter with whom he is going to fight. And first of all, just give us your thoughts on Sidney Outlaw here. I mean, what do you see in him? Do you think he's a dangerous opponent? And how do you feel this matchup is going to play out? Deyir, sən onu ciddi rəqib kimi hiss eləyirsən və nə fikirləşirsən? Bunun axırı, yəni bu döyüşün axırı necə qutaracaq? Mən rəqibə hörmətlə yanaşıram. Təbii ki, hər bir rəqibə hörmətlə yanaşıram. Amma maraqlı döyüş olacaq. He respect the Sidney and he said that the fight will be very interesting. All right, and last one for me. Obviously, you had a long and successful history in Rizin in Japan, and you have a bit of history with the champ, Patricky Pitbull. Do you think that history with Patricky will give you a quicker path to a potential title shot in Bellator? Deyir ki, sənin deyir möhtəşəm karyeran var, yəni tarixin var və sən Rizində, yəni güclü bir, yəni savaşçı olmusan və Pitbulla qalib gəlmisən. Sən fikirləşirsən ki, tarix təkrarlana bilər, yoxsa fikirləşirsən, necə fikirləşirsən o barədə? Tarix təkrarlana bilər ya yox? Yəni bir döyüşçü tarixini özü yazır. Güman edirəm ki, tarixi yenidən yazmaq olar. He wrote once his history and he hoped that the history will happen again. The same thing will happen again. All right, well, looking forward to your Bellator debut this Friday. Best of luck. Deyir, uğurlar arzulayıram sənə, deyir. Təşəkkür edirəm. Thank you. Santiago. Hi, Tofiq. Thank you for the time. How are you experiencing your first fight week at Bellator MMA? Are they taking good care of you there? Deyir, salam Tofiq, necəsən? Deyir, sən birinci dəfə Bellatorda dalaşmağa, yəni ki, necəsən? Yəni səndən yaxşı rəftar eləyirlər, yəni yaxşı baxırlar sənə orada. Hər şey qaydasındadır. Yəni təşkilat da sağ olsun. Hər şeylə maraqlanır. Hər şey qaydasındadır. Everything is okay and the Bellator taking care of him as much as possible. What did you think when you heard that Bellator was interested in signing you? I didn't understand, sorry. Sorry, what did you think when you heard that Bellator was interested in signing you? Deyir, sən nə cür hiss keçirmisən biləndə ki, Bellator sənə yəni şey elədi də, yəni ki, dalaşmağa icazə verdi, yəni səni qəbul elədi. Mənim üçün bu təşkilatda döyüşmək təbii ki, yəni hamı istəyir ki, güclülərlə mübarizə aparsan. Burada da güman edirəm ki, güclü idmançılar çoxdur. Biz də çalışırıq ki, gücümüzü güclülərin arasında sınayaq. He is saying that every fighter want to fight with a strong partner
and he was very happy to hear that he was signed in Bellator, and he's going to try his between the all good sportsmen, all good fighters. Good luck on fight night, sir. Uğurlar arzuluyor sen Peki. dalaşında. Danny Segura. Hey, this is going to be your first fight in the U.S., right? Sen Amerika'da birinci yarış dalaşmağın olacak. Diyesen yok ha? Bəli. Yes. How does it feel? How's the experience so far? Like a fight week in United States. Is this something that you've been wanting to do for a while? Ne cür his keçirdirsən Amerikada birinci dəfə dalaşmağı var? Yəni ki, bu barədə başı düşünürdün haçansa ki, orada haçansa dalaşacaq. Mən Amerikada çox olmuşam. Təlim məşq toplanışlarında, belə zborlarda çox olmuşam. Yəni bir çox tanınmış idmançılarla bir yerdə zborda olmuşam, təlim məşq toplanışında olmuşam. Yəni amma belə maraqlıdır ki, yəni ilk dəfə də gücümü sınayacağam Bellator təşkilatında. Yəni maraqlı olacaq güman edirəm. He was a lot of time in USA on the trainings with a lot of famous fighters, but it's first time his fights happening there, and he hoped that it will be very interesting. Mm-hmm. And he's put in a big spot here against Sidney Outlaw, who was supposed to get a title shot against the champion, and he himself has a win over Patricky Pitbull. Does he feel like a win here gets him a title shot in Bellator? Deyir ki, sən deyir, yəni güclü rəqiblə dalaşacaqsan Sidney-lə. Sonra da Pitbull-la, yəni sən уже Pitbull-la dalaşmısan və bilirsən ki, utsan, yəni Pitbull yenə də Pitbull-la dalaşacaqsan. Nə fikirləşirsən bu barədə? Yəni mən həmişə çalışmışam ki, bir idmançının tarixinə baxanda, yəni keçirdiyi döyüşlərə baxanda, yəni mən heç vaxt istəməmişəm ki, zəif rəqiblə vuruşum, həmişə istəmişəm ki, güclülərlə vuruşum. Hər bir idmançı kimi, yəni istəyirəm ki, mənim tariximdən də vərəqləyəndə istəyirəm ki, güclülərlə mübarizə aparım. Mən də istəyirəm ki, güclü idmançılarla mübarizə aparım və güclülərin də yadında qalmaq lazım. He always want to fight with the strong opponent, with the famous fighter, and he wants to create a history when the famous fighters will remember him as a good MMA fighter. So that includes winning a Bellator title championship. Yəni deyir Bellatoru yəni udmaq istəyirsən də yəni. Təbii ki. Buna udmağa gəlmiş. He came to win. And last question, he has a fantastic record, fantastic wins, but most of that has been done overseas. So maybe a lot of people in the US might not be familiar with him. If there's one thing or maybe a few things that he would like to warn or tell the American audience, what are they in store for his US debut, for his first fight in the US? What can they expect from him? Deyir ki, yəni sən deyir çox gözəl tarixçən var, amma ki yəni Amerikada birinci dəfə dalaşırsan və ola bilər ki, səni orada hələ yaxşı tanımasınlar. Sən nə demək istəyirsən bu səni izləyənlərə orada, nə demək istəyirsən, nə sözün var onlara? Sözüm odur ki, yəni mən döyüşümlə yadda qalmaq istəyirəm. Yəni mən çox danışmağa üstünlük vermək istəmirəm. Güman edirəm ki, döyüşümlə özümə məxsus burada publika yaradacağam. He said that after this fight, he hope that American people will love him as well. He don't want to talk a lot about it, but he believes that the American people will remember him as a great fighter. Next question, Alexander. Hello, Tofiq. I want to ask you about Rizin fighting, and could you compare the opposition in lightweight in Rizin and in Bellator? And also in Rizin, you used to fight in the ring, and now you have to fight in the cage. Are there differences between it?
Deyir, mən səndən soruşmaq istəyirəm ki, sən deyir Rizində də dalaşmısan, indi Bellatorda dalaşacaqsan. Prosta Rizində sən şeydə dalaşmısan, ringdə dalaşmısan. İndi isə kletkada dalaşacaqsan. Sənin üçün yəni fərqi var. Nədir sənin üçün fərqi? Mənim üçün heç bir fərqi yoxdur. For him does not matter where to fight. And other question is about Nariman Abbasov, other Azerbaijani fighter. He wants to fight in contender show of Dana White and come to UFC. How do you estimate his chances? Deyir, növbəti sualım Nəriman Abbasovdandır. Deyir, o Azərbaycanlıdır və o UFC-də bu yaxınlarda dalaşacaq. Sən nə fikirləşirsən? Onun şansı varmı nəsə eləməyə UFC-də? Hər bir idmançının vaxtı ilə mən də təklif olub UFC-yə getməmişəm. Sadəcə mən Bellatorla kontrakt bağlamaq istəmişəm. Çünki Bellator mənim üçün daha əlverişlidir. Yəni idmançıya qalanda qeyd etmək istəyirəm ki, insan şansı özü açır, özü dəyərləndirir. İnsana şans verilirsə, yəqin ki, o şansı dəyərləndirmək lazımdır. O dəyərləndirmək də döyüşçüdən asılıdır. He said that this is a chance for Nariman Abbasov and he hoped that Nariman Abbasov will do his best to win. And the last question of me, who do you think, except of Pitbull, is the strongest opponents in light division of Bellator? Sən necə fikirləşirsən? Bu Pitbulldan başqa hansısa bir rəqib var, hansı ki bu sizin kateqoriyada güclü rəqibdir də sənin üçün? Yəni sənin üçün də ümumiyyətlə güclüdür, yəni sənin üçün yox. Yəni mən qarşıma qoyulan rəqiblər hamısı mənim üçün rəqibdir, yəni fərq eləmir. He did not thought about it and he said for me everyone is the opponent. This is how he looks to them. Yəni hər bir rəqibə hörmətlə yanaşır. And he respects everyone, every fighter. Josh, next question. Yeah, hi, this is Josh with ASAP Sports Network. My first question is, I understand the both of you had last-minute cancellations. For your training camp coming into this, did you have to make any quick adjustments to your training at all? Sorry, as I understood, he canceled one fight, yes? Yeah, we're coming into this fight off of the cancellation with Pitbull, and he's coming into this. Was there any type of changes he had to do for his camp on this? Deyir, o bildiyinə görə, yəni siz hansısa yarışı şey eləmişsiniz də, yəni ləğv eləmişsiniz, istəməmişsiniz vuruşmağa. Niyə görə sən yəni o yarışı istəməmişsən də, yəni nəyə görə? Mən bundan qabaqki döyüşdə bildiyiniz kimi yəni rəqib Covid oldu və rəqibdə ondan sonra mənə rəqib təklif olundu. Rəqiblə mənim dostluq münasibətim var. Sadəcə özü istəmədi ki, mənimlə döyüş mübarizə aparmaq. Mən də yəni eyni klubda təlim məşq toplanışında olduğumuza görə yəni istəmədim o ilə mübarizə aparım. Amma belə fikirləşdim ki, yəni özünə dediyim söz oldu ki, kəmər döyüşünə qədər irəliləsə, yəni ki, ancaq onunla güman edirəm ki, kəmər döyüşünün üzərində mübarizə apara bilərəm. I don't know if I understood your question right, but as I asked him, that he said that he was there is one guy who was offering, one fighter who was offering to him, but unfortunately he got a COVID and he did not fight with him. Then they decide to choose another fighter, but he knows him very well and they are like a friends. That's why he canceled this. The guy, not the Tofiq, the other guy canceled this fight. But if one day they're supposed to fight with each other for the belt, they're going to do it. Okay, I appreciate that. And then, as it's been said before, this is going to be your Bellator debut.
How does it feel, and what do you feel it says as you as a caliber of a fighter to immediately jump in to challenge the #1 ranked contender? Deyir, nə fikirləşirsən, yəni bu Bellatorda nə qədər milyonluq adamlar var da, yəni çox adam var da dalaşan. Necə dəyərləndirirsən ki, səni seçiblər də yəni buna? Yəni ilk öncə Bellator təşkilatına minnətdarlığımı bildirirəm ki, və məni bəyəniblər, seçiblər bura. Güman edirəm ki, mən divizionda maraqlı döyüşçülər var. Onlar da bizi necə qiymətləndirirsə, biz də çalışacağıq döyüşlərimizlə, yəni divizionda özümüzə məxsus yerimizi tutmağa və hər bir idmançı, yəni bu divizyona qatılanda bilir ki, kiminlə mübarizə aparır. Güman edirəm ki, maraqlı döyüşlər olacaq burada. He thanks the Bellator for signing him in for this for the Bellator, and he said that every fighter wants where he goes, and he hoped that he will do his best, and Bellator, I mean that he will do his best. Okay, perfect. Thank you so much, sir. Yeah, well. Go ahead. It's Salam, brother. How was the training camp at Sanford leading up to your Bellator debut? Sorry, can you repeat the question? Yeah. How was the energy in your training camp leading up to your Bellator debut at Sanford? Deyir, necə, yəni ki, nə cür özü hiss eləyirsən, yəni nə cür məşq eləyirsən, yəni Bellatorda da, Bellator üçün nə cür hazırlıqlar görmüsən sən? Hazırlığı yüksək səviyyəsindədir. Bu döyüşdə hər şeyi biz plan üzərində hərəkət edirik və fikrimiz də ki, planımızı döyüşdə yeritməkdir. He said that he was training a lot and he will try to show what he achieved in this Friday night. And you both got this fight considerably late. In a perfect world, do you wish you had more time to prepare for this matchup? Deyir, sən nə cür fikirləşirsən? Sənə daha çox vaxt lazım idi buna, bu döyüşə hazırlanmaq üçün? Yəni təbii ki, biz başqa rəqib üzərində hazırlıq davam edirdik. Birdən rəqib dəyişildi. Yəni o müddət bizi qane edir ki, rəqiblə başqa planda döyüşmək. Güman edirəm ki, biz bu döyüşə sırf plan üzrə hazırıq. They was actually due to the fighter changed, his opponent changed. He was everything was planning for another fighter, but he has enough time to do his best to be ready for next fight, for this fight which changed already. And last one for me, a former training partner and a fellow countryman, Rafael Musayev, recently fought. What did you make of his performance and his victory? Rafael Musayev barəsində nə fikirləşirsən? Nə barədə? Yəni necə bir döyüşçüdür Rafael Musayev? Musayev bizim həm dostluq münasibətimiz var, həm Rafael güclü idmançıdır. Rafael'ə hörmətlə yanaşırıq. İnşallah ki, gələcəkdə Rafael UFC'nin çempionu olacaq. He said that Rafael is his friend and he's very strong fighter, and he hope that Rafael will be the winner of the UFC one day. Awesome. Thank you so much to Tofiq and Timur for translating. That concludes Yeah, our time. you're welcome. You're welcome.